Budapeştdə Azərbaycan prezidenti İlham Əliyevin Macaristan prezidenti xanım Katalin Novákla təkbətək görüşü olub. Prezident İlham Əliyev xatirə kitabına ürək sözlərini yazıb Azərbaycan və Macaristan prezidentlərinin geniş tərkibdə də görüşü olub. Macaristan prezidenti Katalin Novak enerji resurslarımızın şaxhələndirilməsi üçün yaxşı dost və tərəfdaşların lazım olduğunu deyib. Prezident İlham Əliyev enerji məsələlərinin gündəlikdə birinci yerdə durduğunu vurğulayıb. Dövlət başçısı Macaristanlı həmkarını Azərbaycana səfərə dəvət edib. Görüşdə ölkələrimiz arasında beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq məsələləri müzakirə olunub. Söhbət zamanı tələbə mübadiləsinin Macaristan tərəfindən Azərbaycanlı tələbələrin təhsil təqiblərinin ayrılmasının iki ölkənin gənclər sahəsində əməkdaşlığına töhfə verdiyi diqqətə çatdırılıb. Görüşdə həmçinin minaların təmizlənməsi sahəsində əməkdaşlığa da toxunulub. Budapeştdə Azərbaycan prezidenti İlham Əliyevin Macaristanın baş naziri Viktor Orbánla məhdud tərkibdə görüşü olub. Dəssaurda prezident İlham Əliyevin baş nazir Viktor Orbánla geniş tərkibdə görüşü keçirilib. Azərbaycan və Macaristan öz münasibətlərini artıq strateji tərəfdaşlıq kimi müəyyən edib. Tərəfdaşlığımız üçün artıq çox möhkəm zəmin yaranıb deyən dövlətimizin başçısı Qarabağ bölgəsində yenidənqurma işlərində macar şirkətlərini görməyə ümid etdiklərini vurğulayıb. Görüşdə enerji, təhsil və nəqliyyat sahələrində, həmçinin beynəlxalq təşkilatlarda əməkdaşlıq məsələləri müzakirə olunub. Əməkdaşlığın inkişaf tərəfində hökumətlərarası komissiyanın əhəmiyyəti qeyd edilib. Prezident Ilham Əliyevin Macaristanın baş naziri Viktor Orbánla geniş tərkibdə görüşü başa çatdıqdan sonra Azərbaycan-Macaristan sənədləri imzalanıb. Azərbaycan prezidenti Ilham Əliyev və Macaristanın baş naziri Azərbaycanla Macaristan arasında genişləndirilmiş strateji tərəfdaşlıq haqqında birgə bəyanatnəmin imzalayıblar. Sonra dövlət rəsmiləri bir sıra sahələr üzrə əməkdaşlığa dair sənədləri, o cümlədən Şuşa və Veszprém şəhər arasında dostluq əlaqələrinin təsis edilməsi və mədəniyyət, turizm, şəhər Salma Elim İqtisadiyat və İctimai Həyatın digər sahələrində əməkdaşlığa dair anlaşma memorandumunu imzalayıblar. Mina təhlizləmə sayəsində Macaristanla əməkdaşlıq üçün yaxşı imkanlar görürük. Bunu Azərbaycan prezidenti İlham Əliyev Budapeştdə Macaristanın baş naziri Viktor Orbánla birgə mətbuat təcrizatında deyib. Əməkdaşlıq üçün digər vacib sahənin mina təhlizləmə olduğunu qeyd edən dövlətimizin başçısı bildirib ki, Azərbaycan 2-ci Qarabağ müharibəsindən keçən dövr ərzində bu sahədə böyük problemlərlə üzləşib. Ona görə bu səbəbdə Macaristanın təcrübəsinə nəzərə alaraq biz əməkdaşlıq üçün yaxşı imkanlar görürük deyə Azərbaycan prezidenti vurğulayıb. Dövlət başçısı əlavə edib ki, Macar şirkətlərinin azad edilmiş Qarabağ və Zəngəzur torpaqlarında fəaliyyəti ilə bağlı da fikir mübadiləsi aparılıb. Mudat eşlə Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın Macaristanın baş naziri Viktor Orbanın xanımı Anikó Liva ilə görüşü olub. Müdafiəçi Azərbaycan prezidenti İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın şərəfinə Macaristanın baş naziri Viktor Orbán və xanımı Anikó Leva tərəfindən rəsmi nahar verilib.